Tərtər işi ilə bağlı həbs edilən 6 nəfər Niftəliyev Rəşid, Ağaşərifoğlu, Mikaylov Ruslan, Məhəmmədəlioğlu, Maşıyev Sənan, Səxavətoğlu, Qəhrəmanov Cabir, Babaxanoğlu, Əliyev Elçin, Kəlamoğlu və Məmmədov İntiqam Şərifoğlu barəsində seçilmiş həbs qət imkan tədbirinin müddəti uzadılıb. Bununla bağlı istintaq orqanının vəsadətlərinə baxılıb. Bakı Hərbi Məhkəməsində ayrı-ayrılıqda baxılan vəsadətlər təmin edilib və 6 nəfərin hər birinin barəsində seçilmiş həbs qət imkan tədbirinin müddəti daha 3 ay uzadılıb. Qeyd edək ki, Tərtər işi ilə bağlı yenilənən cinayət işinin istintaqı zamanı ayrı-ayrı hərbi qulluqçulara işgəncə verilməsi, onları qanunsuz azadlıqdan məhrum etməsi və vəzifə səlahiyyətlərini aşmasına əsaslı şübhələr müəyyən edilən 6 nəfər barəsində Cinayət Məcəlləsinin 145.3 qanunsuz azadlıqdan məhrum etmə, 293.2 işgəncə hesab olunmayan qəddar, qeyri-insani yaxud ləyaqətə alçaldan rəftar və ya cəza, 341.2.2 vəzifə səlahiyyətlərini aşma, 341.2.3 və 128 qəsdən sağlamlığa yüngül zərər vurma maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barələrində həbs qəti imkan tədbiri seçilib. Bu işlə bağlı təqsirləndirilən Əzizov Polad Səyfəddinoğlu istintaqdan gizləndiyi üçün barəsində axtarış elan edilib.